sürücülər avtomobillərinin texniki sazlığına diqqət yetirsinlər, təkərlərini, şinlərini qış mövsümünə uyğun vursunlar, texniki cəhətdən nasaz olan nəqliyyat vasitələrini yol hərəkətindən tamamilə uzaqlaşdırsınlar. Həmçinin sürücülər meteoroloji şəraiti nəzərə almaqla elə sürət rejimi seçməlidirlər ki, qarşısına qəflətən maniyə çıxdıqda avtomobillərini tam dayandırma həddinə gətirib çıxara bilsinlər. Piyadalar da öz növbəsində diqqətli olmalıdırlar, hərəkətdə olan nəqliyyat vasitələrinin qarşısına qəflətən çıxmamalıdırlar ki, xoşagəlməz hallar yol nəqliyyat hadisələri baş verməsin.